Vətən müharibəsində şəhid olmuş qəhrəmanların övladları üçün reallaşdırılan Mənim Atam Qəhrəmandır layihəsi çərçivəsində növbəti tədbir keçirilib. Tədbir Azərbaycan Respublikası Müdafiə Nazirliyi, Gənclər və İdman Nazirliyinin dəstəyi, eyni zamanda Fireland Production'ın birgə təşkilatçılığı ilə gerçəkləşdirilib. Bu tədbir vətənpərvərlik hissləri, dövlətin ayrı-ayrı strukturların şəhid övladlarına qayğısı, onlara idmana, onların asudə vaxtının səmərəli təşkilinə, onlara diqqətin göstərilməsidir. Cəmiyyətimizdə sevilən, seçilən övladlardır. Onlar bizə əmanətdir və bu layihə çərçivəsində növbəti görüşlərimiz, tədbirlərimiz davamlı şəkildə olacaq. Məqsədimiz qəhrəmanlarımızın ailələrinə və övladlarına daim diqqət və qayğının göstərilməsinə nail olmaq, gənclərimizdə hərbi vətənpərvərlik sevgisini aşılamaqdır. Mərasimdə şəhid qəhrəmanlarımızın övladları və həyat yoldaşları yoga idmanı üzrə mütəxəssislərlə məşqlər keçiblər. Məqsəd onlarda idmana maraq oyatmaq, eləcə də qəhrəman övladlarının səmərəli istirahətini təşkil etmək, uşaqlara tək olmadıqlarını, onların daim xalqımızın diqqət mərkəzində olduqlarını hiss etdirməkdir. Hər zamanda qisas almağı xoşlayırdı, hər zamanda deyərdi ki, mama, qurban olduqlarımızın kimi məsələn filmlərinə baxanda deyirdi ki, mən ona danışmırdım, məsələn, onu əvvəlki bizim Xocalı faciələrimizə falan. Böyüyəndən sonra özü həmişə başa düşürdü, dərk edirdi, deyirdi ki, mama necə deyir, qıyırlar, deyir, insan deyir, yəni nə olur olsun uşağa qıymaz da, yəni uşaqdır bu, körpədir. Bütün təşkilatçılara öz minnətdarlığımızı bildiririk, çox sağ olsunlar, unutmadıqlarına görə, xatırladıqlarına görə təşəkkürümüzü bildiririk. Uşaqların əyləncəli günündə iştirak edən müxtəlif nağıl personajları da onlarda unudulmaz təəssürat oyadıb. Türkiyə bayrağı ilə şəkillər çəkdirən şəhid övladları bu birliklə əzəmətsən, sən sevgisən, məhəbbətsən, Azərbaycan Türkiyə şüarını səsləndirərək çətin gündə qardaş ölkəyə dəstək ifadə ediblər. Atam Sədi Musayev bir neçə döyüşlərdə iştirak etmişdi. O mənim qəhrəmanımdır, onu çox sevirəm. Bu günkü günlə münasibətim çox maraqlı keçir, davam edir günümüz, çox maraqlıydı, təşəkkür edirəm. Daha sonra onlar səmaya ağ göyərçinlər uçuraraq dünyaya müharibə olmasın mesajını verib. Gecənin xüsusi qonağı olan xalq artisti Röya Ayxan uşaqların əyləncəsini daha rəngarəng və maraqlı edib. Tədbirin əsas səsində Müdafiə Nazirliyinin rəsmisi Aydın Eyyubov, Bakı Şəhər Gənclər və İdman Baş İdarəsinin rəisi Ragif Abbasov çıxış edərək deyiblər ki, layihənin əsas məqsədi Müzəffər Azərbaycan ordusunun nüfuzunu cəmiyyətdə daha yüksəltmək, torpaqlarımızın işğaldan azad olunması uğrunda şəhidlik zirvəsinə ucalmış qəhrəmanlarımızın əziz xatirəsini yad etmək və gənclərimizin hərbi vətənpərvərlik tərbiyəsinə töhfə verməkdir. Yekunda qəhrəman şəhidlərimizin ailə fotolarından ibarət video çarx nümayiş olunub və onların övladlarına Xarubülbül döş nişanları təqdim edilib.